Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Qurtuluş kompleksində hal-hazırda Masazır qəsəbəsində 120 kvadratlıq tam əşyalı belə bir mənzil təqdim edəcəm sizlərə. Mənzilimiz qanuni 3 otaqlı, yelçəkən mənzildir. Qanuni 3 otaqlı, böyük otaqlarlandır. 6 mərtəbəli binanın hündür 1-ci mərtəbəsidir. Gördüyünüz əşyaların hər biri qalacaq qiymətə daxildir. Qiymət video görüntünün məlumat yerində var. Nəzər salıb baxa bilərsiniz. Qurtuluş kompleksinin girişində yerləşir. Demək olar ki, Qurtuluşda 120 kvadrat əşyalı bu qiymətə tapmaq çox çətindir. Burada eyvan olub, balkon olub, qatılıb yataq otağına. Tam şəkildə qatılıb. Belə bir böyük bir yataq otağımız var. Bu yataq dəstidir, hamısı qalacaq. Bu hissəsi taxta polodur, hissəsi parketdir. Yataq otağının özün ayrıca hamam otağı var və belə təmirli. O, bu yataq otağına aid olan hamam otağıdır. O, burada da ayrıca yataq otağı öz qapısı var. Mərkəz istilik var, su, işıq daimidir. Yataq otağında qazlar veriləcək. Hal-hazırda binaların kupçaları verilir. Burada bizdə mə ümumi hamam otağıdır. Gördüyünüz kimi hər bir aksessuarı var, işlək vəziyyətdədir. Yenə bir də təşəkkür edirəm. Gördüyünüz <laughs> əşyalar qalacaq, çıxacaq təkcə soyuducu, paltaryuyan və televizor. Və bu da bizim qonaq otağımızdır. Bu böyük kompleksdir, qurtuluş kompleksi, bağçası, məktəbi var. Memar azəmiyyədən avtobusları var. Yaşaışlı kompleksdir. Və belə bir gözəl qonaq otağımızdır. Gördüyünüzdə kimi hər biri qalacaq bizim bu hissədə hissə göstərəcəyimiz. Evin interneti də var. Sonuncu belə bir uşaq otağıdır. Uşaq otağında da gördünüz bu yataq dəsti qalacaq tam şəkildə. Və keçirəm sonuncu olan hissə, olan mətbəxi göstərim. Və qiymətlə bağlı məlumatı video yorğun məlumat yerinə. Belə bir mətbəxdir. Gördüyünüz kimi divanda yerləşir. Əla çox gözəl keyfiyyətli bir 30 mebeli var. Bu mətbəx bibili qalır. Aspiratordur, qaz peçidir, hamısı yenidir. Bir daha təkrarlayım, çıxacaq elektron və avadanlıqlardan. Bu soyuducu çıxacaq. Orda olan paltaryan çıxacaq və qonaq otağında olan televizor çıxacaq. Sonra biz də təşəkkür edərik. İstəyirəm YouTube kanalımıza da abunə olmağı unutmayın.